Öncəsən bu su çiçəyi xəstəliyi nədir və nə zaman daha çox yayılır və görünür? Bəli. Su çiçəyi bir naxoşluqdur ki, çoxlu dərcəsi vardır cəmiyyədə. Bir dənə virus ilə ki, varisella zoster virus adında virus ilə başlanır və bu virus bədənə varid olanda uşaqlarda və bəzi vaxtlarda mümkündür böyüklərdə bu naxoşluq icad edilir. Vəli 90% uşaqlarda məmurlan bu naxoşluğu biz görürük ki, bunları tozif verəcəyik. Biz su çiçəyi ya varisella ya farsı dildə ablım olan itilaq olar bu naxoşluğa. Çoxlu sirayətli bir naxoşluqdur dünyanın hamı. Yəni, uşaq yol xuyur sürətlə. Bəli. Dünyanın tamam qismətlərində vardır bu naxoşluq və vaxtı ki, bir fərdi tutiri məmurlan 70-90% ehtimalı var ki, qardaşı, bacısı da ki, bir xanıvadədədir. Bir ailədədir. Biz görürük ki, bir dənə naxoşu gəlir, bir iki həftədən sonra bacısını qardaşı da gəlir. Bacısı da gəlir. Ya, əgər böyüklərdən tutmayalar uşaqlıqda, mümkündür hətta böyüklərdə tutalar və bu naxoşluğa dərcir olalar. Bu varisella zoster virusu bir dənə herpes viridə xanıvadəsindən bir virusdur ki, bu başlanmağı bu cürdür ki, bədənə varid olur virus. Hala məmulən tənəffüsü zərratilə, bu ayrı fərdidə müntəqil olur. Nəfəs çəkməklə? Bəli, nəfəsdən müntəqil olur və hala deyəcəyik o ablə tavəllər ki, icad olur, vezikol halətində içiz, o suluqlar ki, çarır və bunların işləri doğrudur virus ilə. Mümkündür, bunlar deşilə, bu viruslar müntəqil olan nəfəs təriqi ilə, ya məsələn, əl dəyə, əli aparaq ağıza, əşya təriqi ilə ağıza varid olsa, bu virus gəlir əvvəlin yer ki, orada başlığı otir, boğazdır və boğazda oturandan sonra təksir tapır, orada cəmiyyəti çoxalır. Retikolo endotelial sisteminə, o rəqlər, damarlar qismətinə varid olur, yavaş-yavaş qana varid olur. Qana varid olanda virusun yəni, əndazəsi oqqat gedir yuxarı ki, qana varid olur, onda əlamətlər başlanır. Müntəha bu virus vaxtı bədənə varid olur, mümkündür bir-iki gün çəkər, mümkündür 21 gün çəkə, yəni bu fərq eləyir. Mütəvəssit 14 gün elə 17 gün zikr eləyiblər ki, ta virus bədənə varid olmaqdan və əlamət icad eləməkdən fasiləsi məmulən 2 həftə 14 elə 17 gündür. Ona görə deyirəm, uşaq bir uşaq tutur, 2 həftə sonra. Bəli. Yəni o zaman elə virus bədənə varid olur bacısının ya qardaşının. Amma özünü göstərsin. Ta o boğazda otura təksir eləyə və qana varid ola, oqqat miqdarı yuxarı ola ki, qana varid olandan sonra əlamət görsə də və virəmi deyərik və o cuşlar başlana bədəndə, o səppələr başlana. Səppələr, suluqlar. Bəli. Onda məmulən 2 həftə zaman aparır. Sirayəti də çoxdur. Əlbəttə, bu virus mümkündür. Tutandan sonra bədəndə qala və böyüklərdə, bilmirəm, ala eşitmisiniz ya, yox, zona naxışlıq. Zona xəstəliyi, bəli. Zona xəstəliyi həman virusdur ki, bu bir sərə uşaqlıqda ablamoğan icad edir və su çiçəyi icad edir. Bu bədəndə məxfi halətdə qalır gizli virus. Gizli surətdə. Müntəzir olur, məmulən də o zona naxışlığı 60 yaşdan yuxarı, 50 yaşdan yuxarı sinirlərdə icad edər və insanın o güçsüz olduğu bir zaman. Bəli, o zaman ki, bədən bizə zəiflik, o zaman ki, sistemi iməni, immun sistemi zəif olur, bu virus fəal olur. Fəal olanda məmulən əsəb sisteminə, dənar işləyə əsəbinin məsrində. Biz görürük ki, o zona, o səbbələr ki, zonada var. Kürəkdə daha çox görürük. Mümkündür kürəkdə ola, mümkündür hətta üzdə ola, mümkündür bədəndə ola. Ta hər halda olsa bir tərəfdə fəqət ola, zonanı əlbəttə deyək, o su çiçəyini təvzif verəcək. Bir tərəfdə ola, özdə məsələn bir dənə xətt üstündə ola, ki, dərvaqə əsəb məsrində ola. Su çiçəyi kimi dəyir ki, bəli, su çiçəyi kimi dəyir ki, kolli bədəndə başlanır. Su çiçəyində biz əvvəldə
bilgiz qırmızı halətdə Bəli. səppələr Səppələr görürük. olur. Yavaş-yavaş bunlar ucalırlar, bərcəsdə haləti Suluq tapırlar. şəklindən olur. Mümkündür 24 saat çəkməyə yavaş bunların işləri dolar su ilə, suluq halətində icad olur, Sanki tahribat o yananda halətində. insanda suluq Bəli, yaranır, belə bir form. təhriz olur. Məmurlar mümkündür, bunlar özləri 3-4 mm olur, əndazılar. Bəli, payəsi mümkündür 1 santa qədər də o qırmızı yerləri, Bəli. qaydaları, 5 Ətrafı. mm ila 1 santacan ola bu su çıxır. Məmurlar tənədən başlanaq, Bəli, bədənin vəsat bədəndə. qismətindən başlanaq, su çiçəyi. Sonra üzə gələr, mümkündür üzlə bədən bahəm başlanır, yavaş-yavaş ət intihallara, əllərə, qollara, qişlərə pəxş olur və mümkündür bu dövrə bir 3-4 gün, 4-5 gün çəkər. Ta Bəli. məmurdan bir həftəyəcən bunlar o suluqlar yavaş-yavaş işləri çadır halatı olar, sirk Bəli. halatı olar. Sonra bir iki gün ərzində quruyar və bu quruyandan sonra Böyle biz görürük ki, bağlayır, bəli, sanki bu bir yara dəhi o bağlanır. sirayət zamanında qurtulur. Əlbəttə bunu deyim. Mümkündür bu su çiçəyi başlanmamış bu əlamətdən bizi tozif verir. Mümkündür su çiçəyi 2 gün 48 saat hududunda ki başlayıb da məsələn bədənin istir əlamət versin sirayəti başlayır. Yəni Yəni o daha 48 tez də saat başlaya o bilər. səppələ başlamamışdan qabaq bu sirayəti başlanır. Başlana bilər. Mümkündür bir nəfər sirayət zaman o zaman ki bu suluqlar şey olur, varid olur, bədəndə icad olur, ondan qabaq da bu virusun pəxşi olur. Yəni ola bilər. Çoxlu cərəh Hər halda müraqibət olur. diqqətli olmaq Bəli, lazımdır. məmurlar. Əlbəttə bir prodromal əlamətləri vardı, təbdi, Bəli, gizdirmələr qızdırma vardı bəli. olur. Və bir iştahlıqdır, bu bir halluqdur. İştahsızlar Bunlar olur. başlanan zaman məmurlar sirayət zamanında başlar. Dedim, səppələr mümkündür bir iki gün çəkər, sonra səppələr başlar. Bəs onda bəzən biz olur da deyirik o səpəndən sonra uşaqları ayırırıq necə deyərlər artıq o qohum əqrəbalar o evə getmirlər ki uşaqları tutmasın Bəli, amma mümkündür ki mümkün. eləli o nişanələr olmamış da Biz 90 o faiz bir nəfər yoxlamaq xanıvada olsun da tutsa deyir, hududan 90 faiz ehtimalı var ki, o birisi uşaq da tuta. Çoxlu vaxtlar dahi mütməyin halətdə biz deyirik ki, 2 həftə sonra o da tutacaqdır. tutacaqdır. əlamətlərini görsədəcək. Amma mən bir söz eşitmişəm doktor, bunun da belə bir söz var, deyirlər insan tutsa yaxşıdır su çiçəyini, elədir uşaqlıqda tutsa daha yaxşıdır. Öcürdü, bəli. Su çiçəyi uşaqlıqda nə qədər sinni aşağı olsa, 12 yaşdan aşağı, nə qədər sinni aşağı olsa, həm əlamətlər azdır, həm vezikullar, su çiçəkləri, o suluqlar ki icad edilir, abilələr ki icad edilir. Bəli. Bunların həm şiddəti azdır, həm xətəri azdır, Təhlükəsi arızələri azdır, azdır. Çünki Allah işarə eləyəcək, su çiçəyinin əgər arıza versə, məxsusən böyüklərdə mümkündür arızələri ola və bu arızələr daha bəzi vaxt təhlükəli olur. məxsusən o pneumoniya icad eləsə, zatürriyə icad eləsə, çoxlu təhlükəli mümkündür hətta ola, çoxlu cərəh müraqibət eləyək. Nə qədər aşağı sinnidə su çiçəyin tutsa Tutsa daha yaxşıdır. çoxlu Daha asanlıqla bunu demək keçirə bilər bu yağ xəstə. çitər eləyə bilər bu rəf eləsin və arızası çox az təqdir ta zaman ki, böyük sinnidə və yuxarı sinnidə tuta.